10 دقيقة يسر يا سياحك. Bakı. Ssenarinin müəllifi və rejissor Oktay Mirqasımov. Operator Rafiq Qəmbərov. Bəstəkar Rafiq Babayev. Səs operatoru Akif Nuriyev. Filmin direktoru Əli Məmmədov. Cəfər Cabbarlı adına Azərbaycan Film Kinostudiyası. Mənim 112 yaşım var. Bakıdan anadan olmuşam. Həmin bu küçədə. Başqa şəhərlərdə gəzib görmüşəm. Ancaq evim həmişə Bakıda olub. Bakının pis günlərində görmüşük, yaxşı günlərini də. Hər şey olub. Mən Bakılıyam. Bakıdan anadan olmuşam. Məlumdur ki, bu şəhəri sevirəm. Ona görə də qorxuram, obyektiv olmayım. Amma bu şəhərdə nəsə var, adamı həmişə özünə çəkir. Hər bir Bakılı hara gedirsə getsin, mütləq yenə bura qayıdır. Çünki başqa yerdə çox qala bilmir. Bakı mənim doğma şəhərimdir. Və mən əlimə fırça alan gündən onu təsvir edirəm. Məsələ burasındadır ki, müasir sənətin bütün problemlərini bu şəhərin materialında həll eləmək olar. Bu şəhərdə sərtlik də var, sərflik də. Sonra bu şəhərdəki qədimliyin müasirliklə kontrastı. Məncə, heç bir göz buna bir yana qala bilməz. Ümumiyyətlə, demək olar ki, bu mövzu nəhayətsizdir.